Salamlar, bugünkü mövzumuz 3.2 xüsusi ələmə stili olacaq. Bunu da həmçinin bizdən biz izləyicimiz istəmişdi ki, bu mövzunun həllini. İstədim bunu canlı yayımda izah edeyim. Sadəcə kompüterimin səsi nəsə normal olmadı deyə mən də telefondan çəkirəm. Telefondan kompüter çəkirəm ki, mövzunu burada izah edeyim, amma həllərini qaralamada, yəni hər hansı bir vərəqdə də bildim. Vərəqdə sizə hər birinin həllini izah edəcəm. Uzatmadan həllimizə keçək. Mart ayıdır. İndi burada bizə bir başlıqda bir məlumat kimi elə bir dərsin lore dildə izah edir əvvəlcə. Bizə məişətdə olan hər gün gördüyümüz şeylərini izah edir. Mart ayıdır. Dağların arasından boylanan günəş havanı yavaş-yavaş qızdırır. Lakin hələ də dağlar və kəndimiz büründükləri ağ yorğandan tam azad olmağa tələsmir. Yalnız adda-budda yerlərdə təlizən əriyən qarın altından kiçik təbəciklər qaralmağa başlayır. Dağ çayının məcrası boyunca daşlar arasında yaranan durğun suların qalın donu tədricən nazilir. Yəni, elə bir günəşin istili nəticəsində ona buza qara verdiyi istilik nəticəsində, istilik miqdarı nəticəsində onların əriməsindən danışır. İndi burada bizə qısa bir məlumat verdi. İndi keçək mövzumuzun əsl hissəsinə, yəni qayda və düstur olan hissəsinə. Burada belə bir qaydamız var ki, ərimə temperaturunda götürülmüş kristal maddənin əriməsi üçün ona verilən istilik miqdarı onun ərimə istiliyi adlanır. Yəni, bizim başlı nümunədə göstərmişdi ki, dağların arasında boylanan bir günəş. Günəş elə bir istilik miqdarı rolunu oynayır burada. Kristal maddədə buz rolunu oynayır. Buzda kristal maddə rolunu oynayır. Günəş istilik miqdarını, yəni istilik miqdarı gəlib buza istilik miqdarı alanda buz mayeyə dönüşür və o əriyir. Həmin bu istilik miqdarı ərimə istiliyi adlanır. Burada da düsturumuzu veriblər. Q bərabərdir lambda M. Bu lambda işarəsidir. Burada Q ərimə istiliyi, M cismin kütləsi, lambda maddənin xüsusi ərimə istiliyidir. Xüsusi ərimə istiliyi 1 kilogram kütlənin müxtəlif növ bərk cisimlərin ərimə temperaturunda tam əriməsi zamanı ayrılan istilik miqdarını fərqləndirmək üçün istifadə olunan fiziki kəmiyyətdir. Xüsusi ərimə istiliyini belə izah edeyim də, hər bir cismin, hər bir maddənin özünün xüsusi ərimə istiliyi var. Xüsusi ərimə istiliyi nədir? Yəni ona xas olan müəyyən bir temperatur var ki, müəyyən bir istilik var ki, bu istilik zamanı həmin istiliyi bu maddə alanda o əriyir, tamamilə əriyir. Burada da düsturumuz Q bərabərdir lambda M düsturudur. Lambdanı da tapmaq üçün düsturdan özümüzə çıxara bilərik. Q bölək M. Q burada dedik də ərimə istiliyidir. M-dəki cismin kütləsidir. Lambdanı da vahidi joule bölək kilogramdır. Burada əsas önə verəcəyimiz şeylərdən biri maddənin xüsusi ərimə istiliyinin tərifidir. Bu tərifi deyirəm. Ədədi qiymətcə 1 kilogram kristal maddəni ərimə temperaturunda əritmək üçün lazım olan istilik miqdarı. Yəni, belə deyim də, indi sizə o bayaqki qar buz məsələsində olduğu kimi deyim. Elə bir 1 kilogram buzu, məsəl üçün deyirəm də, indi 1 kilogram buzu 1 kilogram buzu əritmək üçün, yəni günəş nə qədər istilik miqdarı verilməlidir? Yəni, xüsusi ərimə istiliyi odur. Yəni, başa düşdünüz inşallah. Xüsusi ərimə istiliyi maddənin növündən asılıdır. Mən sizə belə bir məlumat verim ki, xüsusi ərimə istiliyi, xüsusi yanma istiliyi, xüsusi istilik tutumu heç nədən asılı deyil. Yalnız maddənin növündən, nə kütlədən asılıdır, nə maddənin nə kütlədən asılı, nə sıxlıqdan, nə həcmdən, heç nədən asılı deyil. Yalnız maddənin növündən asılıdır. Burada da bəzi maddələrin xüsusi ərimə istiliklərinin nümunələrini göstərdilər. Məsələn, civə
12 kilojoul bölü kilogramdır, oksijen 14 kilojoul bölü kilogramdır. Sonra məsələn buz 340 kilojoul bölü kilogramdır. Bu 340 kilojoul bölü kilogram nə deməkdir? 1 kilogram buzu əritmək üçün 340 kilojoul istilik miqdarı lazımdır. Bir də deyirəm, bir də təkrar edirəm. 1 kilogram buzu əritmək üçün 1 kilogram buzu əritmək üçün 340 kilojoul istilik miqdarı lazımdır. Bu da oldu bizim cədvəlimiz. Burada bir dənə də şey var. Enerjinin saxlanması qanununa əsasən verilən kütləvi mayenin kristallaşması prosesində ayrılan istilik miqdarı eyni kütləli həmin maddənin bərk halda maye halına keçməsi prosesində aldığı istilik miqdarına bərabərdir. Bu nə deməkdir? Buzun elə bir bu əvvəlcə mayedə maye buza dönüşən zaman istilik miqdarı ayrılırdı ondan. Maye buza dönüşən zaman nə qədər istilik miqdarı verirsə, o bizim nümunə dediyimiz günəşdə həmin günəş buza o qədər istilik miqdarı versə həmin maye halına dönüşər. Yəni bu o deməkdir. Burada nə öyrəndiniz var? Nə öyrəndiniz? İndi mən oradan deyirəm, siz onu yerinə qoyun və tapın, yəni yerinə qoyun oradan. Ərimə temperaturunda götürülmüş kristal maddənin əriməsi üçün verilən istilik miqdarı ərimə istiliyi adlanır. Maddənin xüsusi ərimə istiliyi 1 kilogram kristal maddəni ərimə temperaturunda əritmək üçün lazım olan istilik miqdarına bərabər olan fiziki kəmiyyətdir. Bu qədər. Keçək öyrəndiklərinizi yoxlayın. Burada bizim həll olması suallarımız olmalıydı. Suallar bir-bir zahiriyyə həll olması olsa keçib vərəqdə həll edirəm. Hə, var. Ərimə temperaturunda götürülmüş kristal cismin əriməsi üçün lazım olan istilik miqdarı necə hesablanır? Onun istilik miqdarı onun xüsusi istilik tutumunun kütləsinə olan hasilinə bərabərdir. Yəni, Q, bizdən Q-nü istəyir də istilik miqdarını. Q bərabərdir, lambda vuraq M. Lambda onun xüsusi istilik, xüsusi ərimə istiliyidir. Civənin xüsusi ərimə istiliyi 12 kilojoul bölü kilogramdır. Bu nə deməkdir? Mən bayaqlarını dedim ki, civəni, yəni 1 kilogram civəni, 1 kilogram civənin Yəni 1 kilogram civənin əriməsinə, tam əriməsinə lazım olan istilik miqdarıdır. Burada da 1 kilogram civənin tam əriməsinə lazım olan istilik miqdarı 12 kilojouldur. Yəni bu o deməkdir. Üçüncü sual, cədvəldə L, M, N və O təmiz maddələri, xüsusi ərimə istilikləri və kütlələri verilmişdir. Biraz yaxınlaşdırım. Aha. Deməli, xüsusi ərimə istiliyi budur, kütləsi və yuxarıda alt kütləsidir, yuxarıdakı da xüsusi ərimə istiliklərdir. İndi bizə suallar verir, bəzi suallar verir. Nədir bizim suallarımız? Birinci sual. Bu maddələr ərimə temperaturunda eyni qızdırıcıda qızdırılarsa, onlardan hansı daha tez əriyər? Heç burada həll olması heç bir şey yox idi əslində. Mən elə birbaşa keşke buradan telefondan eləyərdim. Neyse, eyib yox, daha keçdi. Deməli, bu maddələr ərimə temperaturunda eyni qızdırıcıda. Bunların deməli Q eyni olacaqdır hamısında. Məsələn, 10 olacaq. Məsəl üçün deyirəm. Lap elə bu dəqiqə indi sizə bunu qaralamada izah edirəm. Deməli, burada mən sizə hamısının bir-bir kütlələrini və xüsusi ərimə istiliklərini yazacağım. Məsələn, L kütləsidir. Fokuslansın. L kütləsidir. L kütləsi olarak L cismidir. Və bunun kütləsi 100 qramdır. Belə deyim. Bir də xüsusi ərimə istiliyini 175 tam 164 verirdi. Yazaq lambda. Biraz yaxınlaşdırım. Fokuslansın. Aha.
lambda, belə yazıram elə birbaşa, lambda bərabərdir, düsturumuzu yazıq əvvəlcə, Q, buraq M. İndi lambda L, lambda, sonra nə verir? M, M, lambda N, bir də O, N, lambda O. Mən yenə yazdım. Lambda da bu bildiriz özü yəqin ki. Lambda. O. Səhvən nə yazdım. Aha. Bunlar lambdalar indi. İçində kitab varsa qeyd eləsin. Mən də elə buradan yazıram. 175 tam 164. 175 tam 164 biridir. 22 tam 186. 22 tam %86, 118 tam %10, %10 yani onda bir diyelim olar, 332 tam %7, 332 tam %7. Bu bunların xüsusi əlamətləridir. İndi bizə kütlələrini veribdir, kütlələr də lazımdır. Niyə fokuslanmır? M, L, M, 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 N, M, O. Bunların kütləri də bizə verilibdir. 100, 100, 50, 50. 100, 100, 50, 50. Bunları vahiddən yazmıram. Ya da qoy yazım da. Joule belə qramdır. Bu qram sizi çaşdırmasın, çünki kütləni də qramdan verib. Joule belə qram və joule belə qram. Bunu da qramdan veribdir, yəni çevirməyə ehtiyac yoxdur. Biz indi bunların hamısının Q-sünü hesablayaq. Sonra da hamısının izah edəcəm nətər olduğunu, eyni. Dərəcəli istilik miqdarı veriləndə burada O yazaq. N, M, L. Aha. Bunu hesablasaq, bizim düsturumuz nə idi? Q bərabərdir lambda, buraq M idi düstur. Bunu lambdanı M-ə vuranda eləyir 107. Elə bir 2 0 sağa gəlir. Sonra bunu vuranda edir 2286. Bunu vuranda 50-yə, yəni tez vurun bunu. Mən bunları hesabladım. Alınan cavabları gördüyünüz kimi belədir. Bunlara deyir hamısını eyni dərəcədə istilik miqdarı verilir də, eyni dərəcədə temperaturda. Məsələn, hamısını tutaq ki, deyirəm, 10.000 verilsin. Ən tez M isinə çəkdi, ən tez. Ən isinə çəkdi, ədiyə çək. Ən tez M, sonra N, sonra O, sonra L. Ən tez əriyən hansı olacaq desə, burada da deməli, ən tez əriyən oldu M. Yalnız M. Yalnız M, B variantı. Birinci sualımızın cavabı B variantı oldu. İkinci sual. Hansı maddənin tam əriməsi üçün daha çox istilik miqdarı sərf olunur? İndi isə yenə vərqə qayıdaq. Deyir, indi bayaqçının əksini verir. Deyir ki, hansı maddənin əriməsi üçün daha çox istilik miqdarı sərf olunur? Ən çox istilik miqdarı sərf olunan gördüyünüz kimi budur. Yəni L. Yalnız L, yalnız L A variantında bizim doğru cavabımız oldu. Başqa sualda yoxdur. Buxar əmələ gəlmə və kondensasiya mövzudur. Bundan sonraki mövzu. İnşallah ki, videonu bəyəndiniz. Yəni, əziyyət çəkirəm sizlər üçün video hazırlayıram. Əməmin qarşı olaraq bir dənə aşağıdan like etmək, kanalıma abunə olub, şərh yazaraq mənə dəstəkləməyi unutmayın. Hələlik dostlar. Özünüzə yaxşı baxın, sağ olun.